Salam, sabahınız xeyir olsun dostlar. Səhər saat 6:20 dəqiqə. Biz gecə açıma gedən kəndliyi Tovuzun Ağdam kəndindəyik. Həmən bizim əskərlərimiz burada şəhid oldu və bir neçə əskərimiz burada yaralandı. Allah rəhmət eləsin, Allah şəfalarını versin. Biz rahat otura bilmədik evdə. Yəni, digər Azərbaycanlı oğullar da, neçə milyon insan da ürəyi bu kənddəydi bu gecə ki, gəlsinlər bura dəstək üçün, kömək üçün. Amma ona ehtiyac yoxdur. Maşallah olsun, ordumuz güclüdür. Hər şeyin öhdəsindən gələ bilərlər. Müharib olan ölkədəyik, şəhid də verə bilərik, razımız da ola bilər. Yəni, bunlar bu qanla ölkəmiz. Əsas vətən, o bir düşünmək olmasın. Bəli, olmasın. Və onu da deyim ki, şükür Allah hər şey qaydasındadır. Gecədən atışmalar olub, bomba səsləri gəlirdi. Səhər-səhərdə indi biraz sakitləşib, hər iki sakitçilikdir. Və Kamillə də bərabər gecə biz gəldik, Ruslan dostum, Variz, 4 nəfər gəldik bu kəndə. Bu kəndə gəldik, gecə biraz təhlükəldi, işıqları söndürüb, yolları qaranlıq, ara küçələrdə gəldik kəndin yolları ilə. Bir də onu deyək ki, yəqin bizdən razı olarlar, gecə şəhərdə biraz cəmaat qalxdı ayağa ki, Ağdamlılar, Qarabağlılar ki, biz gedirik torpaqlarımızı almağa. Mən onlardan xahiş edirəm. Mən də ürəyim, yəni burada gəlmişəm, mən buradayam. Xahiş edirəm ki, gəlin bu vəziyyətdə ixtişaş yaratmayaq. Qalmaqal yaratmayaq. Oradan oradan düşməni atır. Biz də içərdə özümüzü bombalamayaq, dava salmayaq, polisdən qarşı durma yaratmayaq. Yəni qısa, konkret, Kamil demək istəyir ki, narahatçılıq yaratmayaq. Da bu hələ ki, yəni bilirik, hamımızın ürəyi bugünkü gün bu ön cəbhədədir, əskərlərimizin yanındadır. Gəlin belə sakitçilik, yəni hələ ki sakitçilik olsun. Qalxmayın ayağa, davadalaş eləməyin. Uymayın bəzi fitva sözlərə, söhbətlərə, insanlara, ara qarışdıran insanlara uymayın, xahiş edirik. Dörd tərəfimiz düşmən olduğu halda bugün bizə daxili çaxnaşma lazımdır. Bəli. Bizim dörd tərəfimiz də düşməndir. Daxildə də çaxnaşma olarsa, artıq belə deyək, biz daha böyük təhlükəyə düşmüş olarıq. Daha böyük təhlükənin üzə qalmış olar. Bu vəziyyətdə dövlətimizin yanında olaq. Bu vəziyyətdə əskərlərimizin yanında olaq. Bu vəziyyətdə hərbinin yanında olaq. Hərbiçilərimizin yanında olaq. Xahiş edirik. Şəhərdə narahatçılıq yaratmayaq. Bəzi qardaş... Zaten ordumuz yerindədir. Kamillə belə Kamil demiş. Gəldik, gördük. Hər bir şey qaydasında. Hər bir şey qaydasında. Əgər lazım olarsa, yəni istəyənlərsə, şərait ona imkan verərsə, səfərbərlik elan olacaq və hamı da gələcək. Bir nəfər kimi özümüz gəldik bura. Elə biz çəkib göstərmirik, qırağa göstərmirik ki, o hərbi sır olaraq ərazi göstərilməli deyil. Biz bir yerdə dayanıb göstəririk ki, qırağa göstərmirik. Yəni xahiş edirik, nə olar? Yəni gəldik, əziz qardaşlarım. Valla bir kəlmə dedilər ki, durmayın, gedin, deyə ehtiyac yoxdur. Hər bir şey qaydasında. Gecə o küçəyə çıxanlar, bura gəlmək istəyənlər, sizdən bir qardaş kimi, balaca qardaş kimi, böyük qardaş kimi, qardaşınız kimi xahiş edirik. Belə şeylər eləyib, daha da insanları narahat eləməyək. Narahatçılıq yaranır şəhərdə, ölkəmizdə, vətəndaşlar içində. Əskərlərimiz özü narahat olur ki, ayda daxildə çaxnaşma var, ayda problem var, ayda görən nə oldu. Mən burada baxmayın da, indi qarşılaşdığımız, bir ünsiyyətdə olduğumuz insanlar oldu. Hamının fikri oradaydı, amma bizim bu dəqiqə fikrimiz cəbhədə olmalıdır. Hansı ki, biz ordumuza daha motivasiya verici başqa bir hərəkətlər eləməliyik. Gəlin, dualarımız əskərlərimizdən olsun. Dualarımız bu torpaqla, vətənimizdən olsun. Və buradan da bütün şəhid analarına başsağlığı, atalarına başsağlığı deyirik. Allah rəhmət eləsin, vətən sağ olsun, vətən sağ olsun, vətən sağ olsun. Allah ailələrinə səbir versin inşallah. Səhər-səhər saat artıq danışırıq bayaqdan. Hələ ki sakitçilikdir, inşallah da belə davam edir. Gözəl hava, qəşər, təmiz. Tovuzun Ağdam kəndindəyik, Əlibəyli kəndindəyik, gəldik. Səhərə kimi, bax burada, səhərə kimi yox, biraz olar ki, atışma dayanıb. Yəni, çox şükür Allah, hər şey qaydasında hələ ki. Yəni, fitvalara, ay, bax belə, bosa, elə şeylərə uymayın. Yəni, döyük gedən ərazidə şəhid olmalıdır. İnanın, dezinformasiyalar yayırlar, kəndləri boşaldıqlar, əmniyyə iniblər. Allahın dostunu, hamıdır, öz işində, gücündə. İndi kəndləri çəkmirik, bu normal. İnsanlar, vətəndaşlar hamısı bizləndir. Yəni, küçələrdə ordumuza dəstək etdiyi, hər an ordumuzun yanında olduğunu deyirlər. Yəni, elə bir şeylər görmədik. Sadəcə bu, o nankör, hansı ki fürsətdən istifadə edən insanların dezinformasiyalarıdır. Vallahi, billahi, bu nə yaltaqlıqdır, nə də yalandır.
Bu həqiqətdir. Kim istəsə gəlib özü görə bilər. Yəni deyirəm fitfaya getməyin. Şəhərdə cəmaatda narahatçılıq yaratmayın. Onsuz da hamının ürəyi burdadır bu dəqiqə narahatdılar. Daha da içərimizdə eləsən söz-söhbət yaratmaya xahiş edirik. Sağ olun.